Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Şuşa şəhərində olublar. Bununla bağlı birinci vitse prezident Instagram hesabında paylaşım edib. Paylaşımda deyilir: "Əziz bacılar və qardaşlar, bugün torpaq çərşənbəsi günündə biz yenidən doğma Şuşa şəhərimizi ziyaret etdik. Səfərimizin görüntülərini böyük məmnuniyyətlə sizinlə paylaşıram. Hər birinizə möhkəm can sağlığı, uzun ömür, xoşbəxtlik və əmin amanlıq arzulayıram. Vətən uğrunda həlak olmuş bütün şəhidlərimizə Allahdan rəhmət diliyirəm. Uca Tanrı sizi və doğmalarınızı qorusun. Dərin hörmət və sevgilərlə sizin Mehriban." Dünən azıqdan çıxdıq, Şuşaya gəldik. Yollar çox hələ ki bərbad vəziyyətdədir, çünki yol yoxdur, zəfər yolu ilə gəlmişdik. Ancaq torpaq yoludur hələlik, çünki hələ havalar soyuq keçir, asfalt döşəmək mümkün deyil. Palçıq idi və güclü duman var idi. Ona görə azıqdan Şuşaya 1 saat 45 dəqiqə gəldik. Gecə Şuşada qaldıq, səhər saat 9-da çıxmışıq. Və gedirik, bir neçə tədbir var. Hava açıqdır, ancaq yenə də buludlar şəhərin üstündədir. Keçən dəfə yanvar ayında gəlmişdik. Natəvan Üzeyir Hacıbəylinin və Bülbülün düşlərini Şuşaya qaytardıq və bugün bir daha Şuşaya gəlmək büyük insana zövq verir. Sol tərəfdə bax görmək olar Şuşanın dağları qarlı, dumanlı. Vaqifin məqbərəsində tezliklə bərpa işləri başlanacaq. Məqbərənin əvvəlki görkəmi bərpa ediləcək. Bugün bərpa işlərinə start veriləcək. Məscidlərin bərpası ilə bağlı artıq müvafiq göstərişlər verildi, ilkin araşdırmalar başlanıldı və yaxın gələcəkdə layihə təqdim ediləcək. Bax, Şuşa bütün mövsümlərdə gözəldir. Kulağları da bərpa edəcək. 30 il ərzində ermənilər bütün bulaqlarımızı qurudublar. Görün, şəhər nə gündəydi. Görün, düşmən nə günə salıb Şuşanı.
Elif'in məqbərəsinə yaxınlaşırıq. Artıq işlərə start verilib. Layihəyə baxmışam. Bax, burada foto şəkillər də var. Ulu Öndər Heydər Əliyevin burada olarkən həm açılışda iştirak edib, həm Vaqif Poeziya günündə iştirak edib. Tarixi bərpa edirik. Bəli, bu layihəni Heydər Əliyev fondu icra edəcək öz vəsaiti hesabına və Heydər Əliyev fonduna has olan zövqlə, Mehriban xanımın rəhbərliyi ilə. Bura Pənah Əli xan sarayı olur. Şanı quran, şanı salan Pənah Əli xan özü üçün burada saray tikdirir. Şimdi görün, ermənilər nə günə salıblar bu sarayı. Tarixi abidəy. Mənfur düşmən gəlib, bizim torpağımızı zəbt edib, insanları qovub, tarixi abidələrimizi dağıdıb, söküb, vandallıq edib, barbarlıq edib. Bütün beynəlxalq təşkilatlar bax gəlsinlər, görsünlər bunu. Ermənləri müdafiə edən, onları dəstəkləyən, onlara həmişə arxa dayaq olan dairələr gəlsinlər, görsünlər bu vəhşilər nə edirlər. Azad edilmiş torpaqlar erməni vəhşiliyinin şahididir. Dünya tarixində belə buna oxşar vəhşilik bəlkə də olmamışdır. Gələsən, başqasının torpağında yaşayasan, ondan sonra fürsətdən istifadə edib, burada yerli əhalini qovasan, öldürəsən, yandırasan, soyqırımı törədəsən, ondan sonra da o xalq ki sənə qucaq açıb, səni qəbul edib, sənə burada yaşamağa imkan verib, onun tarix abidəsini bax, bugünə qoyasan. Vəhşilik, mən deyəndə ki, bu mənzərə sanki vəhşi qəbilə keçib buradan bu mənzərə oxşayır, bunu nəzərdə tuturam. Biz Pənah Əli xanın sarayını bərpa edəcəyik. Mütləq. Yol git yakınlar. Gel burada şekil çek gel. Gelin otobüs gel.
Yeni bir üsül bitikmeye çalıştılar şişelerden. Oranı dağıdırlar. Yeni dağıdırlar. Orada yazılı. Orada yazılı bunun. İçeri geçtiğiniz çok güzel artık duru. Çok güzel. Yukarı bakın. Bu ne? Alem. Buranın bir kervansaray için turistler için unikal bir imkandı. Kervansaray ya da otelistler aynı şeyden. Bura otelisiz diyeyim ki otel olur. Yani birinci burada. Kervansaray olur otel. Bura resim galeriyası olup, Şuşa şehrinin resim galeriyası. Azerbaycan hükümeti burada galeriye teşkil etmişti. İşgal zamanı düşmanlar buranı öz məqsədləri için istifadə etmişti. İndi tamamıyla yeniden bərpa ediləcək və yenə də rəsm galeriyası kimi fəaliyyət göstərəcək. Qarabağ otelində gedən yenidən qurma işləri ilə tanış olduq. İşğal dövründə otel faktiki olaraq fəaliyyət göstərmirdi. Cəmi 1-2 mərtəbə fəaliyyət göstərirdi. Otel də Sovet dövründə Azərbaycan büdcəsi hesabına tikilmişdir. Adı da ona verilmişdir, Qarabağ oteli. Sonra mənfur düşmən bunun adını dəyişdirib Şuşi Palas koyup, Şuşi adlı bir şehir yoktu, hiç olmayıp ve hiç vakit olmayacak. Şuşa sanatoryasına da bakış geçirdik. Burada da korpusların birçoğu Ermeniler tarafından dağıtılıp, ama bazı korpuslardan istifade etmek olacak ve burada da kiçik otellerin yaradılması nəzərdə tutulur. Nəzərə almalıyıq ki, Şuşaya çok büyük turist axını olacaktır. Ona göre burada 5, 4, 3 ulduzlu oteller olmalıdır. Buradan da şəhərin etrafında yerleşen dağlara güzel mənzərə açılır. Ama bir de görürüz ki, görün, Ermeniler burada demiyorlar ki bir binanı tikmirler. Belki de bu binanı tikirler, bu da bir iyi becer bir tikilidir. Ancak Sovet vaxtında Azerbaycan tarafından tikilmiş binalardan istifade etmişler. Azerbaycanların evlerinde yerleşmişler. Bütün bu evler Sovet vaxtından kalan evlerdi, Hruşovkalardı. Bunlar da öz müddətini çoxdan artık necə deyirlər, bitiriblər. Və bu binaların vəziyyətinə indi diqqət yetirilməlidir. Şuşada işğal dövründə haradasa 2000 adam yaşayırdı cəmi. Onların da böyük hissəsi hərbiçilər idi və onların ailə üzvləri. Ayrıca bu binaların böyük hissəsi belə qalmışdır. Boş. Ah, bir dənə yani, normal vəziyyətdə bina burada var, yoxsa yox. Ermənilər Şuşanı elə bir ki, erməni şəhəri kimi qələmə vermək istəyirlər. Halbuki Şuşanın təməlini qoyan Pənah Ali Xan olur və həmişə burada Azərbaycanlılar yaşayır. Yaxşı, erməni şəhəri idisə, əl gəzdirərdiniz də. Şuşa kimi mənzərəsi olan, təbiəti olan şəhəri belə günə salmaq vəhşilikdir. Bax, bax, sağa. Bunların tükanı olur.
Azerbaycanlılarının evlerini dağıdıblar. Ve hesap edirdiler ki bu işgal ebedi olacak. Biz işgala son koyduk. Ben demişim ki Şuşa nəinki Azərbaycanın, dünyanın ən gözəl şəhərlərinin birinə çevriləcəkdir. Və buna nail olacaq. 100%. Bu da real məktəbin dağılmış binasıdır. Ermənilər bax, nə günə salırlar bu binanı. Sol tərəfdə də mənə verilən məlumata görə internat məktəbi olub, bunu da dağıdıblar. Ancaq fasad hissəsi qalıb. Burada da Laçın dəhlizidir. Hava da yine de bizimle hemreydi. Güneş yolumuzu ışıklandırır. Burada Şuşa Yarımstansiyasının binasıdır. Kısa müddet ərzində bu inşa edildi ve Şuşanı dayanıklı enerjiyle təciz edəcəkdir. Keçən dəfə də yanvar ayında Şuşaya gələndə, Şuşaya yaxınlaşanda hava açıldı. Günəş bizi salamladı. Buradan da bax, Şuşanın qayaları görsəniz gözəl. Çünkü biz hak yolundayız. İşimiz de hak. Təbiyyət de bizi salamlayır. Çünkü bu Azerbaycan təbiyyəti. Daşaltı kəndidir. Daşaltı kəndi ilə də tanış olacaq. Yəşəm bagajlıqda şişələr.
O büyük kirk dağı. Yani. Bu yeni daş altı hesabı. Uzaktaki hesap yoksa yakın? Uzaktaki o böyle üstü. Büyük kirk o da. Evet. Şuşanın su mənbələrinin biri. O yeni bir 10 əsərindən gəlir. Bu kan kızını çək. O da köhnə daş altı. Bizim bu hərbçilər oradan gəliblər də. Daşaltı kəndinin görüntüləri həm sağ tərəfdə həm də bax sol tərəfdə Daşaltı kəndi də işğalçılardan azad edilib. Məhz bizim müzəffər ordumuz Daşaltıdan qalxaraq Sıldırım qayaları qət edərək Şuşaya daxil oldu. Qabaqda da Böyük Kirs dağı. Azərbaycanın gözəl təbiəti gözümüzün önündədir. Hans tərəfə baxsan, gözəllik, yaşıllıq. Azərbaycan torpağıdır. Qarabağ torpağıdır. Bundan sonra